Süleymanov Tofiq Yusufoğlu, Xocalı şəhər sakini. Həmin vaxtda mənim 20 yaşım vardı. Əvvəl Xocalıda yaxşı güzaran idi, yəni cəmaat hamısı öz işində, gücündə. Heç kəsin ağlına gəlməzdi ki, Xocalıda belə bir faciə baş verər. Lakin həyat davam elədikcə, vaxt gəldikcə 1988-ci ildə ermənilərin torpaq iddiasını qaldırmağı, hadisələrin qızışdırmasının axır nəhayəti bu faciələrə gətirdi, çıxartdı. Soyqırma. Xocalı dörd bir tərəfdən blokada şəraitində olan bir şəhər idi. Vəziyyət getdikcə burada çətinləşirdi. Mən həmin axşam yatmışdım, anam mənə durdu ki, bəs ermənilər gəlib Xocalını qomarıq. Gecə idi, 11-ə işləmiş olardı. Mən çıxdım şöyle ki, texnikaların səsi sakit vəziyyətdə, işlək vəziyyətdədir. Amma hələ heç nə yox. Bizim də heç ağlımıza gəlməz ki, belə bir vəhşilik, bunlar belə bir soyqırım törədər. Onda gördük ki, bir dənə aeroportun yuxarısından Mehdikət deyilən yerdən bir fişəng buraxıblar. Xocalının başının üstə. Sanki Xocalı elə bilirsən bir günü də çevrildi gecə zülmət qaranlıqda. Həmin anda texnikalar ata-ata Xocalıya yaxınlaşdı. Bunlar girdiyi yerdə evləri yandırırlar. Kimi görürlər, məhv edirlər, uşaq olsun, qadın olsun, keçmirlər, hamı dilləliyirlər. Biz o faciədə çıxdıq, yəni anamız da dalımızda soyuqdan buz bağladı, donda öldü, çıxarda bilmədi. Bunlar demək sanki o bərələr elə tutmuşdular ki, dəstə gəlirdi keçməyə, qabağın kəsib qırırdı. Allah şəhidimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, xalqımıza dəyməsin. Bir də belə faciələr bizim xalqımızın başına gəlməsin.